Salam aleykum. Bugün daha bir möhtəşəm, gözəl mənzil çəkilişinə gəlmişik. Mənzilimiz yerləşir London evlərində, Həsən Əliyevdə 90 kvadrat 2-3-ə düzəlmədir. Buranı istəsəniz öz zövqünüzə uyğun bağlaya bilərsiniz və yaxud da şüşədən yığarsınız. 90 kvadrat kupçalı. 3-cü mərtəbə 320 min manata deyilir. Mən sizə mənzili digər otaqlarla tanış edeyim. Mənzilin mətbəxi, döşəmə istipoldur. Su, işıq, qaz daimi, stil sistemi kombidir. Bura düzəlmiş ikinci detski otaqdır. İpotekaya yararlıdır. Mənzildə ümumilikdə bir eyvan var. Baxışı həyətədir. Gördüyünüz kimi. Ümumi hamam otağı, bütün aksesuarlar var. Burada mənzilin əsas böyük yataq otağıdır. O hissə detski olan otağıdır. Pəncərə qoyulub. Mənzilin holu. Buyurun, istənilən vaxtda əlaqə saxlayasınız. Sağ olun.